Ay da Gollenwagen, Gollenwagen adı çıxıb o belə Willys oxşayan maşın. Willys oxşayan maşın var o. Bir Gədəbəyli davar eləyir. Bir dənə nə bilim nəsə maşınla Gollenwagen-ə vurub. Deyir abi, nə o adam özünü cırıq dağıdı. Deyir nə de Willys-dir dana deyir hə. Bundan dolu dana deyir Willys-dir dana. Willys təmir eləyənlərə təmir elətdirəcəm. Nə düşmüsən servis belə servis yer. İndi qardaş burada Gollenwagen var ha. Gollenwagen sürən burada ancaq şey pis baxırlar. Ona ancaq burada Gollenwagen sürənlər Gollenwagen-ə qoşulurlar. O ciplər var ha ciplər. İstəyir Prado nə bilim nə deyirsinizsə de burada indi Prado zat nadir hallarda olur. Almaniyanın özünün cipləri var da Mercedes'in BMW'nin cipləri var. Bunların hamısı tır şey qoşurlar, prisep qoşurlar, fermalarda işlədirlər. Burada cip gördün eləm cip sürən. Sıra söhbət eləyəndə deyirlər sənin ferman var mı? Ferman. Bizdə aqua cip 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 cip. Zəhrimar cip cip. Burada trampilin qoyurlar da bəzi hallarda trampilin ən yüksək bu boyda 4 santimetrədir. Bax sadəcə qoyublar ki bir bazen maşın 4 santimetrdən artıq baba bu boyda trampilin yoxdur burada. Bu boydadan da aşağıda trampilin 3 barmaqdır. Ha bizde camaat alır ki yollar pisdir de altı değmesin. Neftçalan kolu Qarabucaq kəndinə bir yol çəkmişlər təzə. Bir il sonra getdim. Qəzəlliki deyir altı. Qəzəlliki ne bileyim o zil Kamazın altı deyir sürəndə. Eləcə Quba yolunu güya başqa yollar görməmişsin. Bakıda trampilin qoyurlar ya Bakı küçələrinin arasında. Allah Allah bu boyda. 06-07'ni yavaşça salırsan ki ne kadar yavaş salsan 06-07'nin altı deyir. Yani biz görmemiş halkıyı, görmemiş, görmemiş. Ay o binanı bir, ay o 24 kubik kaldırıp, ben 28 kaldıracağım.